Aspirin dünyada ən çox satılan dərmanlardan biridir. Aspirinin əsas vəzifəsi ağrıları azaltmaq və hərarəti salmaqdır. Bundan əlavə aspirin, qan duruldan, infarkt, insultun riskini azaldan vasitə kimi istifadə olunur. Son zamanlar aspirinin xərçəng əleyhinə təsiri də aşkar olunub. Bu faydalı xüsusiyyətlərlə yanaşı, aspirinin bəzi çox ciddi yanaşı təsirləri də mövcuddur. Uzun müddət ərzində aspirin qəbul edən insanlarda qan axma, mədə xorası və qastrit kimi xəstəliklər inkişaf edə bilər. Bundan əlavə 16 yaşına qədər aspirinin qəbulu qadağandır ki, aspirin uşaq və yeniyetmələrdə nadir Rey sindromuna səbəb ola bilər. Qaraciyəri və beyni zədələyən bu sindrom xəstənin həllak olmasına gətirib çıxarda bilər. Bütün dünyada populyar olan Guinness'in rekordları kitabına daxil olan bu dərman əsas funksiyalarından əlavə həmçinin digər məqsədlərlə də istifadə olunur. Sızanaqlardan müalicə edir. Aspirin həbləri əzilir, limon şirəsi ilə qarışdırılır, yalnız sızanaqların üzərinə çəkilir, 20 dəqiqədən sonra silinir. Həşəratların dişləməsi zamanı qaşınmanın qarşısını alır. Aspirin suda həll olunur, dişlənmiş yerə çəkilir. Kəpəyi müalicə edir. Aspirin əzilir, şampunla qarışdırılır. Bu şampunla saçlar yuyulur. Dərini ölmüş hüceyrələrdən təmizləyir. Dırnaqları möhkəmləndirir. Aspirin həbləri suda həll olunur və bu suda dırnaqlara vanna edilir. Dabanları yumşatmaq üçün istifadə olunur. Aspirin əzilir, ayaq vannasını edəndə suya əlavə olunur. Ağrı kəsici olaraq tanınan və ürək xəstəliklərinin qarşısının alınması məqsədi ilə aşağı dozada qəbulu tövsiyə edilən aspirin dərmanı ilə bağlı yeni açıqlama gündəm olub. Bu barədə ABŞ Profilaktik Xidmətlər İşçi Qrupu məlumat yayıb. Qeyd edilib ki, əks təsirləri faydasından daha çox olan bu dərman xüsusilə infarkt və iflic riski olan 60 yaş və yuxarı xəstələrə aşağı dozada belə verilməməlidir. Sözügedən xəstələrdə aşağı dozanın ölümə səbəb ola biləcəyi vurğulanıb və bildirilib ki, bu həzm sistemində qanaxmaya kimi gətirib çıxara bilər. Digər tərəfdən məlumatda qeyd edilib ki, qanaxma riski olmayan 40 yaşlarında insanlar üçün aspirinin profilaktik istifadəsi faydalı ola bilər. Lakin bu ehtimal 50 yaşlar üçün daha azdır. İnfarkt keçirən xəstələrdə aşağı dozalı aspirinin istifadəsinə davam etmək tövsiyə olunub.